Mən Mestanın şəkli olan veb sayt hazırlamışam. Bura biraz soyuqdur və Mestan artıq qocalıb. Ona görə də saqqalı olmasını arzulayır. Saqqalı özüm çəkə bilərdim, amma mənəcə istifadəçi özü istədiyi kimi saqqal çəkə bilsə, daha maraqlı olardı. Uzun saqqal, qısa saqqal, necə istəsələr. Bunu necə edə bilərik? Bir yol mousemove hadisə dinləyici əlavə etməkdir stadeci çanı üzün üzərinə gətirdikdə həmin funksiya çağrılsın. Gəlin indi öyrəndiyimizi yoxlayaq. İlk addım elementi şəkli tapmaqdır. Face ID olaraq belə təyin etmişdik. İkinci addım giri çağırış funksiyasını təyin etməkdir. Biz sadədən başlayacağıq ki, işlədiyindən əmin olaq. Qalanını sonra yazarıq. Ağla Son addım isə bunu buraya birləşdirməkdir. Elə etməliyik ki, bu mouse move hadisəsini alanda bu çağrılsın. Ona görə face.addEventListener moveMouse yazırıq, sonra isə funksiyanın adını daxil edirik. İndi videonu dayandırın və siçanın məstanın üzərinə gətirin. İsmarcı gördünüz? Ümid edirəm ki, gördünüz ki, funksiya işləyir. Ancaq bizim hadisə izləyicidən etməsini istədiyimiz bu deyil biz onun yazı yazmasını deyil, şəkil çəkməsini istəyirik. Vebsaytdə necə şəkil çəkə bilərik? Processing JS proqramında olduğu kimi etiketlə piksellər çəkə bilərik. Ancaq bizim tək çətdiyimiz saqqaldır. Hansı ki, bir yığın qara nöqtədən ibarətdir. Yəni hər nöqtə üçün div yaradıb onu mütləq yerləşdirməklə yerləşdirə bilərik. Gəlin burada bir saqqal folikulu ilə göstərim. Men beard sinfi olan yaradıram. Sonra isə həmin saqqal üçün CSS əlavə edirəm. Bir az düzəliş edək. Əla. İndi görürsünüz ki, saqqalımız qara fonda 5.5 piksel ötüşündə və dairəvi etmək üçün 2 piksel radiusundadır. Eyni zamanda mütləq yerləşdirmə sxemindən istifadə edir. Hazırda div şəkilin aşağı hissəsində görünür. Necə edə bilərik ki, o məstanın üzündə olsun? Biz mütlək yerləşdirmə istifadə etdiyimiz üçün yerləşdirmədə top və left-dən istifadə etməliyik. Çünki mütlək yerləşdirmədə onlardan istifadə edirik. Məsələn deyək ki, top 80 piksel və left 15 piksel. Əla, indi HTML-də işlətdiyimizə görə JavaScript-ə baxaq. JavaScript-də geri qaydış funksiyamıza geri qayıdaq. İlk etməli olduğumuz document.createElement açıq-qapalı mötərizə funksiyası ilə div yaratmaqdır. Bu div olacaq. 2-ci b.class name bard sinfi əlavə etməkdir. Div var, amma o havada uçur. Son addımda biz onu məstanın üzünə birləşdirməliyik. Oldu. İndi biz HTML-də etdiyimizi JavaScript-də etdik. Ona görə də bu HTML-i silə bilərəm. İndividuonu dayandırıb məstanın üzünə klikləyin. Nə baş verdiyini gördünüz? Saqqal folikulunun yarandığını gördünüz. Bəs bir neçə dəfə klikləməyi yoxladınız? Əgər etdinizsə, ikinci toxunuşunuzun heç nə etmədiyini gördünüz ya da ən azından elə göründüyünü. Bu ona görədir ki, hər bir div və eyni top və levt xassələrinə sahibdir. Yəni yenilər sadəcə əvvəllərin üzərinə yığılır bizisəs istifadəçinin göstəricisinin olduğu yerdə olmasını istəyirik. İstifadəçinin göstəricisinin harada olduğunu nədən bilərik? Göründüyü kimi, istifadəçi hadisəsi baş verdikdə brauzer çoxsayda məlumatı, məsələn, harada baş verdiyini qeyd edir. Hər dəfə hadisə dinləyici funksiyanı çağırdıqda isə bu məlumatı sizə verir. Bəs bu məlumatı hardan necə əldə edə bilərik? Sizə işarə vermək üçün bir hərfi yazacağam. Buradakı e hadisə məlumatı obyektidir. Browser hər dəfə hadisə dinləyici geri dönüş funksiyasını çağırdıqda onu ilk dəlil kimi göndərir. Daha öncə ona ehtiyacımız yox idi. Ona görə də mən siyahı yazmamışdım. İndi isə istifadə edəcəyik. Funksiya daxilində ona istinad etməyin asan olması üçün ona ad verəcəm. Xatırlayırsınızsa, JavaScriptdə funksiya istənilən sayda istinad ilə çağırılabilirdi. Hətta funksionların heç birinə aid olmasa da, yəni biz bu məlumatı hər zaman əldə edirdik. Sadəcə bunu bilmirdik. İndi mən E-dən çıxış edəcəm. console.log. Videonu dayandırın, məsdənə toxunun və konsolu yoxlayın. Event object logged out görməlisiniz və onun üzərində bütün xüsusiyyətləri izləyə bilərsiniz. Onların arasında xüsusi olaraq maraqlandırdığımız 2 xüsusi xəssə var. Klient X və klient Y. Onlar hadisənin X və Y-ni qeyd edirlər və biz saqqalı yerləşdirmək üçün onlardan istifadə edəcək. Gəlin saqqalın yuxarı hissəsini e.klient Y, y + px-ə bərabər edək. Sol tərəfi isə e.klient X + px-ə dayandırın və hərəkət etdirin. Məsdana saqqal çəkin. Maraqlıdır elə. Əminəm ki, klient X Və client y istifadə edərək düzəldə biləcəyiniz fərqli rəsm proqramlarını düşünürsünüz. Konsolda gördüyünüz kimi, istifadə edə biləcəyiniz çox sayda xüsusiyyət var idi. Məncə ən faydalıları klaviatura ilə əlaqəli olanlardır. Belə ki, siz hadisə baş verdikdə istifadəçinin hansı düyməyə basdığını bilirsiniz və klaviatura ilə istifadə üçün interface və ya olduqca maraqlı oyun düzəldə bilərsiniz. Hə, daha bir şey deyim. Bu arqumenti `ey` adlandırmalı deyildiniz. Bəzi tərtibatçılar ona `even`, hətta `event` deyirlər. Browserın funksiyanıza təyin etdiyi ilk arqumentə müraciət etdiyiniz müddətçə və siz sonradan ona həmincə müraciət etdikcə onun necə adlandırmanızın heç bir əhəmi yoxdur. Əgər bununla problem yaşayırsınızsa, nə baş verdiyini anlamağınız üçün console.log istifadə etdiyinizdən əmin olun. Web sayt tərtibatçısısınızsa, konsol sizin ən yaxşı dostunuzdur. İstifadə edin.